referendum da ise ümumiyyətlə heç bir maraq yox idi və Azərbaycan cəmiyyəti bu referendumun nədən ibarət olduğunu ümumiyyətlə fərqində deyildi. Adi müşahidəçi gözüylə də görmək mümkün idi ki, hətta əvvəlki seçkilərdə olduğundan, əvvəlki referendumlarda olduğundan bu referendumda iştirakçıların sayı daha az idi. Mən Avropada fəaliyyət göstərən təşkilatların fəaliyyətinə dərindən bələd deyiləm. Mən Müsavat Partiyasının fəaliyyətinə bələdəm. Hər halda bugün burada bu sayda adamın iştirak etməsi, eyni zamanda müsavatçıların bundan əvvəlki dövrlərdə Azərbaycanda gedən siyasi proseslərə bir qayda olaraq münasibət bildirilməsi, istər Qarabağ məsələsinə aid olan məsələlərdə, istər siyasi məhbuslara aid olan məsələlərdə, istər Azərbaycanda keçirilən böyük siyasi kampaniyalara aid olan məsələlərdə müsavatçılar bir qayda olaraq fəal mövqe tuturlar və bugünkü konferansda da özünüz gördünüz ki, burada belə bir canlanma var. Mən Azərbaycanlıların, hətta hakimiyyətin deyək ki, resursları hesabına, hakimiyyətin dəstək verdiyi diaspora təşkilatlarının belə möhtəşəm, belə ciddi bir tədbirini keçirilməsini şahid olmamışam. Yəni, bu baxımdan mən Müsavat Partiyasının buradakı fəaliyyətini dəyərləndirə bilərəm. Səs verən mandat sahibləri və yəqin ki, Müsavat Partiyası bu konferansdan sonra daha da güzel. Sərimiz namizəti saxlayırsınız. Bu konferansın keçirilməsi çox planlaşdırılır. Və məqsəd strukturlaşma işini, təşkilatlanma işini gücləndirməkdir. İlk növbədə biz təşkilatlanma işinə üstünlük veririk və Müsavat Partiyasında təşkilatlanma işi sürətlə davam edir. İstər Azərbaycanda, istərsə Azərbaycandan kənarda biz partiya strukturumuzu möhkəmlətmək istəyirik, təsir imkanlarımızı artırmaq istəyirik və təbii ki, bu təsir imkanlarının artırılmasının yollarından biri də təşkilatın fəaliyyətinin nümayiş etdirilməsi, göstərilməsi, təbliğ edilməsidir.